Deməli, YouTube-a da çəkirəm. Nakit para 206 min dollar pulum var. Qaç gələncəyə mağbul verdi. Telefon nömrəm sap bular. Başım oynaya başlayaq. Bir dənə oxuşa da zəng vuraraq. Hətta başlayırıq. Tamam, başlayaq. Yox, başımıza nə işə? Harda gedim? Mən maşın yeri harda deyirəm. Mən bir xəstəxana ayağında yox. Polis yerin yanında yox. Həm görüm. Xəstəxana ayağında dirilaq. Telefonumu çıxardım. Oxuşa bir dənə zəng vurum. 50 mi? Ağa şıkı. 15 çağ olsan ağa. Telefonumun kodu yadından çıxmışdı. Gözlə bir saniyə. Maskamı çıxardım. Qiyafət. Maskanı çıxartdıq. Yəni, oxuşa zəng vuraq. Oxuşma zəng vur, oxuşa bir dənə zəng vuraq. Oxuşa bir dənə zəng vuraq, cürə qardadır. Yo. Alo, salam mələkim. Canbala, konturun qutaldı, nə oldu? Telefonu yüzümə bağladı, oxuşa va. Telefon getdi. Oxuş. Canbala. Oxuşa zəng çatmır. Deyən görə oxuşma yəqin, zəng vuracaq bir dənə yəqin əlində işi var. Bir dənə işdə hər eləyək, ona kimi geyim mən qaqaş telefonumu götürüm. Xəritəyə nətə baxır, doğanlara qalsın. Rəstəfillah. Oyun baqa düşdü deyəsən, ona görə idi o. Ola bilsin ki, baqa düşdü, doğanlara qalsın. Xəritəni tapanmı, açanmıram, deyən görəm, ablar kimdir? Ablar kimdir? Salam mələkim. Görə ablar kimdir, doğanlara qalsın. Oyun baqa düşdü, nə oldu? Bir saniyə. Canbala başım çıxmadı. Salam mələkim. Nətəsi olsun? Biz də yaxşı. Çıxdırı. Niyə ki, qaqaş bayan komat göndərdi? Ha? Necə? Nə təri? Şişkəm Qaqaş abda nə var abi içəridə? Bu oxuş tatarda da oxuşu satamamıram gecəm oxuşun yana. Xəritəyə baxmaq istəyirəm. Xəritəyə baxmaqda knofka işləmir. Xəritə S knofkası işləmir. Niyə işləmir ki? Andıra qalsın. Canbala ben mən nətə tanıyacam yolları. Məzələnsə olsun. Salam mələkim. Sağ ol Qaqaş, sənə də nə qəşəng formam var. Haradan almışsan? Əlimi aça bilərsən mən. Sən əl o nətə açım. Deyən gözlə bir dənə. Mən bir xəstəliyim var, üz olmağa... Bilmirəm abi. Bir yavırçılıq olar, üz olmağa çörmə, mən bir xəstəliyim var. Resku tutur. 18 plus... Araba bunda da var, nə qalsın, ay qalsın. Budur da. Vurmayın, ay, ağzıq da. Vayan komak göndərdi, görmürsünüz uşağı. Kəhə soğadan keçər. Dən sakit olun. Nə çətin mənə bu? Nə çətin mənə bu? Zombiləndi, zombiləndi, bilmirəm ablar kimdir deyən görüm. Salam beləyik. Hə, görüm yaşlı baş. Bəli, buyurun. Gəl görüm, yaşıl baş. Baş üstü. Hara çeyirox qaqaş? Nəsəl xəstəxana adalına yaxşı yer oxşamır? Hə, şeydir. Nə qəşəng sən saçın zad var? Çox sağ ol, amma düzəməli hərəkətlər edəm. Nə qalım, çay qaqaş? Dəyəm, düzəməli. Dəyəmmişəm da. Canma da harada sənə yokuş. Sənə gözləyirox, gəyirox deyə deyə gəyir çıxmayın. Ay, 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 ay qaqaş. Ay, reis. Vurdu bu, ayağım sadamızı getdi. Ay, salma, moda ehtiyac yoxdur bu deyil, qəy. Polisin salmanı, qəşə maşınlar var, bir dənə coraq nə olur, bir dənə ablar yığışsınlar, oxuşum, oxuşu gözləyirəm. Dayıq, o gəldi. Abi, şimdi, salam mələkçi. Aleyküm, salam. Salam mələkçi. Bay, birinci səfərdir, qız görəm. Yəni, o oyunda da, nə təhsə olsun. Harda? Bu şəhərdə deyirsiniz, demək istəyirsiniz. Bəli də, yəni, bə həyat, o bir dənə söz var ya, həyat bir oyun, yaşa geçsin, elə bir dənə söhbə. Hə, bir dəqiqə. Az qalsın, quş deyidim. Bu niyə qayıb bir deyə? Maşallah, maşallah. Adoz nədir? Adım Bamiyə. Bamiyə nə qəşən adoz var? Paxlamasa tanıyız oz. Aa, tanıyıram. Ha, yani indi burada diresi değil ama kendisi en yakın arkadaşım olur. Daha o kadar olmaz da daha. Bamiye hara, paxlava hara, paxlava əməlli başı, şəç paxlava əməlli başı. Qaşək yiymaq, çayla satan, qaşək yiymaq. Siz de şəkilisiz deyəsən. Bəli, şəkiliyim, bəli. Təzə gəlmiş ama. Mən sizi haradasa görmüş ola bilərəm. Səsiniz tanış gəlir. Ola bilər. Deyəsən təxmin elədiyimdir. Ola bilər. Bir deyəgə. Pardon, mən çaşdım, adım Maral. Maraldır? Bəli, bəli, bəli. Maral yenə yola vermək olar. Pistör Maralı. Yola vermək olar, pistə öyrədir. Maşallah, maşallah. Neçə yaş oğuz var? 24 yaşım var. 24 daha əməlli yaş oğuzda. Evlənə biləmirsə oğuzdur. Nə həyatı yaşayırsa oğuzdur, təbbətə. Oğuz, artıq sizi ilgilindirməz. Əşinə, xeyirlisindən olsun. Sən polisə düzəldin, qayaq bizdən deyil. O, bir şey olan kimi soruşurlar, nə vaxt evlənsin? Oxuşcam balanı gözləyirəm, çox şəbdən zəhv vuracam. Salam mələk. Abi kimdir deyəcəyim? Abi adam tanışdı. Ayrı hesabını tutmayın, abi cabmalarını tutmayın. Yazıqdır. O koş nə alasan? Tavir edirəm. Nə gəzdi? Ha? Nə cabmalı? Vəziyyət nə tədir? Başımda qoyublar. Necə? Vay, vay, vay. Baş ağsa da qoydular.
Nə qəşəng şeyin var ha, dizdiyin sat. Ay qaqaş, bayonkomat göndərdi, gəlmişəm. Başımı yoxlatma, katedən keçəcəm. O xəstəsiyəm, çıxmır. Vətəndaş axırınız xəbərdarlıqdır. Bayonkomat göndərdi, ay qaqaş, nə araq? Sonra bir şey olan kimi bayonkomat göndərdiyin xəstəxanada hamıdan birinci şəşşot. Privet qaqa əli iç, məsələn. Ciyax, ciyax. O kuşcan balanı tutdular. Nə ağac oxab da, işim yoxdur, anlara qalsın. Maşınlar olmalıdır, özümün maşını var idi. Götürüm də, qaşəng maşın var. Deyim, nə deyirsən, bu xəstəxana dalında idi, burada qaraj olmalı idi. Xəritəni bağlamaq lazım soğudur, ya bu xəritəni, anlara qalsın, bu xəritə heç olmasa bir girə bilək da ki, başda axı, ha, qaraj. Hər hangi bir araç yox, maşınım niyə yoxdur, maşınım var idi axı mənə. Mən maşınımı silitdilər. Məsələn, ayda, maşınım var idi, ya. Polis şey vermişdi, ha, polis verən maşın. Bir müddətdən bir yoxa çıxır ki, nə olur ki? Ha, quş cambala hardadır, deyim, oxuşa bir dənə zəhv vurum. Aha, nə yaxşı, zəhv vurdu sənə. Alo. Nə kömək eləyirdi? Mən də sən axı da, ay qaqaş, xəritəni tapamıram. İtirdi. Maşın çatmaq istəyirsən? Maşınım əlimdən atdılar. Xəstəxan abi öründə idi maşınım. Qarajımda yoxdur, götürdülər. Deyəm mən bir dənə çıxım bu həbsə zatı. Sonra sən işin olaraq, cambala, sən biraz... Ən axırıncı sənə yanında idi mənim maşınım. Bu dəqiqə xəstəxananın tam qabağındakı polis maşının arxada oturağında əlim qanlarla oturmuşum. Əslində sən yıxan mənə Baba, hə, gördüm mən. Aha, bil, bencum, bir dən şüyən iksan. Salam, Məleyç. Hə, o yoxdur. Salam, Məleyç. Oy Allah. Ata, vurdular, hə. Salam, Məleyç. Aha, sən. Əhəb, mən qaleriyə nə təcəyib, maşın qalerinin yolunu zaten tanımıram. Otur bunu o şeylə, qaleriyədən. Gözdə görüm. Gözdə görüm. Gözdə, gözdə. Abi deyək, ha? Eləmə, olmaz. Ay. Düş. Ha, deyəm? Ay, bir sol, düş. Əlim deydi, əlim deydi. Əstağfirullah, bu maşına da deyən kimi səs çıxardı. Yürəksən, qara sal, qara. Yürək. Ay, kişi. Salam, Məleyç. Əleyküm, salam, sağ ol. Ha, vətəndaşı nəyə vursa, ozay ki, qarş? Üzürlü say, vətəndaşı. Nə üzürlü say, sən verəcəm, məhkəməyə pəşəməsin. Xəstəxana pulu ver. Cambala, 3000 dollar xərcim çıxacaq. Nə deyir abi? Üstündə qaç pul var. Üstümdə qaqaş nə qədər pul lazımdır? 1000 ver də. 1000? Qalerin yanında mənə düşürdə bilərsən, qalerin yanında mənə düşürd. Gəl. 1000 hazır. Cəyim bir dənəcəm, orada kim var? Qap bağlıdı. Aa, əldə açıldı. Ay, qırma təncəri. Yo, narahat olma, əlim yüngüldür, qırılmaz. Ceyirəm şeyə, qaqaş bir tənə qalerin yanında mənə düşürsün. Qaşan Range Rover var bu, o. 1000 dollar verəcəm. Əmin biraz şox olmadı, ay qaqaş. Yaxşı, verərəm daha. Min dollar. Min dollar, sağ, verəcəm daha üzüm, kasıbam. Yolda satda yatıram, amma daha yaxşılığı riyəcəm. 200 min dollar pulum var, elinə yolda yatma, hamısından varlıyam. Özə pulun hamısını müftə qazanmış ama. Ay, sağ ol. Saxla, saxla, çox sürmə, çox sürmə, yaxşıdır. İndi əsas söhbət odur ki... Sür, cambalı, gedən mənlə 1000 dollar. Ha? Sən polislər əmr elədi, bıraxdılar. Halal olsun. Sən polislər əmr elədi, bıraxdılar. Maşallah, maşallah. Cambalı qaqaş etdim ki, mən qaleridə düşürtsəm 1000 dollar bulmayacam. Düşürtdü, qaçdım, nətərləmişə. Bular elədi. Halal olsun. Neyni, bax, nə aparaq burada bu dəqiqə, neyni edək? Nə bilim, vallaha, nə araq? Polisdən qatıra bilərik, yaxşı bir izləmdən şeydir. Sən biraz murtdaşaqdan nə istəyirsən, seyir yax. Gəzirsən, gəzirəm, ha, indi şey deyəcəm deyə. Okuşdan bir şey tapacaq. Hanı polis sal? Bir dənə şəhərdə qız var idi. Maral idi o, maral. Başqası da bir dənə var idi. Maralım, Mia, mənim ablalım. Çal, nə oldu, cambalara tez etlədin məsələn sən, 2 gün qabaq. Okşaba maşallah, maşını da aldı, evləndi də. Ev də almışsan özə. Oy Allah. Cambala. Bax, var ətə. Üçə gəldim də, saxlayan, tabi olmadı. Nə deyil? Özüm saxlayacaq.
Əsür, əsür, sürücə olaraq deyə özüm saxlayacağım, sən sür... Boğazdır təcili. Boy. O kuş nə təsürə, ora bax, o kuşa bax bir dənə səni. Güllə satıqdı. Şaq qaşaq sürəyə maşın. Polisdən qaçır. Çözə uzay cəmadəz də o kuş evləndirmiş o, ha. O kuş evləndirmiş o, yeni həyat tərzi bax. Maşallah, maşallah. Polis ana yapışıdı, dənə, çıxır çəyəcək, azdıracaq. Cambal azdır... Ay. Azdıramıram, çox şeydirlər, yaxın. Cambala sağ sol ilə habarada, o da bax, sağ və salam, getdin. Bir dənə sol və salam. Nə səkəm, uyum. Bütün şəhərdə alımızdadır, Cambala, nə qal sənə mətri. Azdıracam deyə deyə, üç dənə polisi salımızdan dalımıza. Ay, nə qal? Ay, rəis. Sür Cambala, sür saxlama. Məzələnsən. Salam Məliş. Rəis okuşa, okuşdu. Rəis okuşduqdu. Pit atmazdı, dəydi də, dəydi. Pit atmazdı, pit atmazdı. Bir də, bir də. Maşın içində qalmışam, düşən mirəm. Vətəndaş maşından düşün. Bu baş üstü, rəis, bir saniyə. Sən yazdığımız vətəndaş deyil. Tabəsi yoxsa, düş maşını sən. Bir yenə tabəsi deyil. Rəis, maşını bağlı it deyil mi, Cambala? Sən gələt elədi, yaxşılıq göstərdi. Okuşun səs az gəl, ha? O düşə bilmir də qardaş, başa düşmürsən pis yerdə. Ay qaqaş, mən kasıb adamam, gözləyin ab maşını, bir dənə qıra eləsin. Düşüb minənmirəm, andıra qalsın. Ay, rəis, canın sağ olsun, ey. Hamı işlədirəm, düşə bilərəm, ey. Özü, səbirli, Mən bundan qaçsın, mənə dövətə şikayət edəyərsiniz, Ədiyan. Qaq, siz çətə belə gəlsəmsiniz. Düş, düş, düş. Çox zor gəl, baxın. Ay, rəis. Nə yaxşı düşdüm, ayaqlamsın. Xəstə deyə andıra qalsın, səhərdən. Vayan komat göndər. Vayan komat göndərdi, xəstəxanada ayaqsa qalmışam. Nə qalmışıq? Nə qalmışıq? Nə qalmışıq? Ə, bağlamayın, ə! Üstümü qanırla. Üstümü qanırla, yəxdə mi? Ayaq. Ə, Nə baş verir, vətəndaş yerində deyən. Baş yox, bir yerdə deyən. Hə, deyən görək. Yox deyə, çatıb adam, narahat olma. Vay, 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 okuşu da tutdular, okuşu deyən görüm, abi, nədir, camba da? Yaxınçılıq oldu, yəbsə. Nəsə, biraz dəhşət yaxınçılıq oldu, camba da. Ya mən pis atmasaydım, mən tutanmıyım dedim. Həm olsun sizin məhkəməyə şəhət edəcəm ha. Sən o şəki mediyada paylaşacam ki, cəmaat haqsız yerə tutub. Atırlar. Rəisə. Əməkdaşın qaldı, əməkdaşın qaldı, Sabir. Əməkdaşın qaldı, onu düşün. Ümumiyyəmcə pis atlıyor da, oğlan bu. Fikir yoxdur. Qaza baş verdi. Fikir yoxdur. Vüsa boğadım yaxşı gəlir, yox, çoxaldım. Altıqba çıxarlarsınız. Yaxşıdır, çoxalda da bilərsən. Düşüb qaçan varam polis ucu tutdu. Lazım demək oxuya bilərəm. Bacaqlar içəri görək, nə olur? Los Santos polis tərəfindən tutulmuşuq. Los Santos deyil, SAS tərəfindən. Hələ olsun saat. Deməli, ala deyil, şey, qaladır. Hə. Sən qudursun, adı nədir səni? Şöbistan Həsəndir. Ay, sağ ol. Haqlarının yüzü çıxan cavt. SAS tərəfindən safan. Rəs. Sakit dur. Susun, ala. Ay, qaqaş. Bu okuş da okuş, okuş. Ola bilər. Bulvarda gül satan, bəs əsə də satıbdır. Sırı cəmaat düşmək. Polad rəis, gülə, zəhmət olmasa. Gülə, zəhmət olmasa. Saksit qalı. Qaqa, niyə də deyirsəm? Deyim biraz. Mən çəkə bilərəm, rəis, mənə burax. Rəis, narad olun, mənə də. Ürəkli olun, rəis. Oyda, o kimin maşını qara? Polis tərəfindən tutumsuz, saksit qalmaq nə sahibsiz? Danışacağız və söyləyəcəyiz əşi məhkəmdən heyz istifadə ona bilər. Vəkil tutmaq nə sahibsiz? Vəkil tutacaq imkanımız yoxsa da burası vəkil... Vəkil tutmaq? Vəkil tutmaq qəbulursunuz. Rəis, vəkil tutmaq pulum yoxdur. Nə tə tutacağım mən? Kasıb adamam. Deyirəm, dövlət sənə vəkil... Hə, dövlət və isə fikirləşmək olar. Deyirəm, haqlarınızı qəbul edirsiniz. Nə qəbul eləməsək nə olacaq? Qəbul eləməsən, bir də oxuyacam. Yenə qəbulunuzu bir də oxuyacam. Ondan sonra üç dəfə avtomatik qəbul olmuş olacaq. Nə oldu? Həsən keçər, keçər. Ya, da, nə oldu işte, andıra qalsın. Nəsə oldusa, haqlağın pozulsa, sən öyrə hamı olsun. Şəkin mediyada paylaşacağım, qəbul deyirəm, bəli. Sən paylaşa bilərsən. Nəsə, ciyəqə idariyə. Gələcəm, əyə, narahatçılıq yoxdur, qorxmur, abdur. Bıraxın özümüz, gələcəm. Götürsən, vaxşı göz problemi qazan. Yaxşı.
Amma şiddə eləsəz, kamun var da, yəni 30 kamun var. Ayıb olsun ya, şiddə eləyəm. Narad olmayın, şiddə, özümüz gəyərək. Haradan gəyirik? Gəyər təqib edin. Cəddi qey. Sən o qışla mənə içəriyə basıldı. Çox gəlmiş, öbür Allah. Abrə nə qədər gəlmiş o qəyə, rəis abə maşallah. Rəis maşallah, sizin nətə qəşək. Əzələ bədənlər olsa, sürsimik hər şey var. Allah olsun. Nəmə deyir, rəis. Mən də buranı axtarım, səhərdən keys. Baş üstə, nara açılıq. Bura bir şəkildə çəkəcəyik sizin bir. Bəli. Bəli, məndə kamera var, siz olsa bir. Get. Dur, bilə, instrumentu yoxlayam. Yoxlayacağım üstümə. Eşləyəmiz yoxdur, kasıb adam. Telefonumu satı götürməyin, baha da. Qandıllarını açın bunların. Gəncə, şəkimiz satı çək. Məndə qandıllarım. Ayda, şəkimiz satı çək. Mənim önləsən. O kravatdan durub gəl, deyil de, səhər. Əyni bir dinləşmi? Mənə tərəf bax, mənə tərəf bax. Ay, bay, cinayətçi rayiş əçirdən. Çək, çək. Ha, baxıra. Çəkin görüm, boyum nə qədərdir? Boyumun zanatı deysə, əməlli var ya. 1.90. Adım nədir adım? Adım Vüsal Həsəndi. Nə? Vüsal Həsəndi. Vüsal Həsəndi, sabırlı ol, Vüsal Həsəndi. Bəli. Yeməyim var, rək. Sən qudurdun deyəsən. Rəis, mən də acamı. Bir dənə şey Dövlət o boyda maaş, yeməksə də ayırır, səhər günorta, axşam yeməkdə. Vüsal Həsənli, Şəki, bəli. Şəkli və yüklədi. Bəli, Şəkli. Səni abı qava girəm, susa yardım yataqlı. Mən nə vaxt yataqlı qirədim, bütün gün yolda özüm yatırım. Balakən arasındansın. Balakən, Şəkliyəm, ay rəis. Yemək Şəkli. Yo, yo, yemək sən idi. Yemək mən də istəyirəm, müftət sevəyin də, zəhmət olmasa. Keçsən də bura. İndi sən əşdirsən, keçsə o içəri, o kampusun içinə. Yox, dövlət o boyda pul ayırır cəmaata, tustaqlardan ötü, yimaq pul ayırır. Hara o da yimaqlar? Bir dəqiqə poz verin, bir dəqiqə. Poz vermə, adam üçün dur, ortada durur da, bu ortadır, sən durun. Bəli. Oo, kola, oo, ləzzətdir. Oo, sağ olun rəis, canım, sağ olsun, ey. 2 dənə pizza, 2 dənə kola. Yim geçsin. Vay, bay, okşun şəkin şəkili, okşa bax, okş, maşallah, əzələ bədən sürsün isən ha. Maskansa. Qaç, qaçan varam, qaç polis. Həpsan. Ələs, onun bir dənə, həmişə əsgəri... Onun arzusu əsgəri yoxdur, bir dənə olam, çək eylə. Sən demədim, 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 sən Qapa çıxdıq, çıxılmazsan deyib qaç. Vurma, elə vurma, elə vurma, ondan vurma. Vurma, elə vurma, ondan vurma. Bron, sənə də bu, xana gəyəxin. Ağıldı bura. Sizə əməkdaşlar, yandı. Aa, kilitdədir, çıxma, çıxma, kilitdədir bura. Baş üstü, baş üstü. Qapa çıxdıq. Ədəyən, qapı kilitdə zədə ölərə. Təlimdə bilsin, sünün baxın. Təlimdə şəxs qabazı gəlir, yanından çəkinəsiniz. Yanmayan, mən biraz bilin, çöndə sizə də vuraram. Quş daslı oyunu oğlan deyil. Deməli, qabağımda durur şəxs, yəni özünüzü halıdırsınız, bax. Oxşun bir dənə bədənə fikir verin. Oyda, oxşun ətə qoydular ə. Belə dövürsünüz yəni, məkdaşlar. Oyda. Bu belə də elə də gəlir. Oxuş, pis üçünə düşdə eləməyin ə o. Yazıq də. Durdu sən ora, bax. Sinta deyib. Bir dənə çəkiriz, əmət olmasa bir dənə çəkir, əməkdaş. Bir dənə çəkir, əməkdaş. Keçir, ədə iləyən mərəm, hamısı polisdir məzələ nəsəz, polis yerində. Polislər döyəsdə, öyrəm. Bir dənə çəkirdiniz, əmət olmasa, əməkdaş. Salam, Məliç. Burnum. Nağas olaq. Burnum saqqana da hamı. Açı türmədə cəmaatı işgəncə verirlər, bu nədir polis idarəsində? Bu, bayaq ki şey, işarə edə bilər. 116 nömrəli polis idarəsi. Çox danış, sən. Yox, vətəndaşa qarşı bu nə hərəkətdir, mənə başım çıxmır. Sən kameran yoxdursun, hər şey götürmüşəm. Sabahlanmam mı, şikayət edəcəm ha. Uff, vətən ağasana, ay qaqaş. Gələncəyəm, gələncəyəm vətəndaşa, bu, abı nə də kişin oğlu, bu nə təyə idarədir, mənə başım çıxmır. Şimdiliyə bax, gör, əsəbləşirəm, baxın, baxın, baxın. Yaraşıqdı ya. Keçindir sən ora, sən də orada komşu keç. Bu, bura gələydi, nə olar? Yo, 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 bura sənsin. Otel deyil. Gəlsin, yatsın da, hab da bir dənə yer var, narad olmayın. Ola keçdi ya. Axt üstü yat, çox biz öyrəşmiş ox, oxuş mənə dostumdur. Qardaşıbınla ayırım. Keç içəri. Ay, bir sağ. Ha? Mən eşit millət.
git deməli. Bunları böyüyü mənəm deyən şey eləmə, çox şey eləmə. Hə, narahat olma, narahat olma qardaşım. Sən gördün maşallah, daş oyunu. Oğlan. Dana bax. Oğlan, sevirəm səni. Aşkı olursunuz orada. Rəis, bizi nə vaxt bırax? Rəis. Böyük rəis şimdi. Yoxsa sən nə pıçıldıyırdın orada? Rəis. Bəli. Abi şöbəni dəyər. Bir də coşqun başda olsun. Nə bir dərdə hamısı açılsın polislərdə. Rəis. Biz arxa çəkin çox sıxdıyı bura. Allah qorxudur. Hə orada. Rəis. Basan dayağını çaqqızılışıb. Abi yerində 15 dollar verirəm. Buraxırsa olsa. Yox, yox. Bura keçərsən. Hə nə 15 dollar? Hoppansın. 15 dollar. Rüşvət sadıyor, ay qaqa. Hə, şirinlik nə rüşvət? Mən rüşvətlə məişim olmur. Cəyib bir dənə çay içərsə olsun, pizzasa da alarsa olsa olsa. Bax, sizə 2 dənə seçənək verirəm. Ya sizə cərimə yazıram, burada bir ən aşağısı 15-20 yazıram. Ya sizə mahnı oxumaq. Hansını seçsiniz? Bir şərtdən qəbul edirəm. Hə. Cərimə kamudur, ya nətər? Cərimə kamu olacaq, bəli. Pul, kamu, kamu. Onda bunun yanına keçirdin, Allah haqq mahnı oxuyuram. Bir yerdə oxuyasınız onda. Hə, o özüm ölüm. Mən ay qaqaş, mən 4, ay rəis, mən 4 dənə hərfi deyəmirəm. Ç, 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 ç. Mən nətər mahnı oxuyayım? Bir dən yox. Mən Azərbaycan dilində normal danışamıram. 4 dənə hərf məndə yoxdur, əlif bada. Yaxşı, sən də mənim üçün deyəsən ki, əsən gözü yeyim. Hə, fikirləşmək olar o. Nəmanskoy. Nə bilirəm, cambalar. Siz burada durun, arxada durun. Kapı var. 100 dənə ağı və 8 iş hoppan. Rəisin mahnısı var, bir dənə. Burada durursan da. Ooo, Timmy, Timmy, Timmy. Yox. Hatta, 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 Timmy, Timmy. Hatta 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 ne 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 ne. Çambala oynama. Patupa. Beşar diye oynama küçüldü. Hə ya. Bilmədim onu oxumadım. Oy Allah. O ana kamera ay qardaş. Kişi bu boyda, bu boyda kişi bu. Bay. Evli deyib bu arvad uşaq evdə gözləyib bu kişini çəkdik videoya çəkib sonra. Əlimdə var. Yerə qoy onu. Yerə qoy onu. Hə, çəkəyəm. Temo mah. Nə mahnısı oxuyun Temo? Bu arada onu biz. Onu səhər düşənməsin bu mənimdir. Qaqa 2 nəfər döyün qaçın. Olmur da polisi döyənmir ay qaqaş. Polislər. Yox, yaxşı oğlanlara verilir. O da mənə veriblər görürsüz. Dostum, sizdə yoxdur. Vay, başdır mahnı. Gəlmirəm. Ayda. Oy. Oy oy oy. Saç saç kamerası. Sağ ol sən rəis. Oo, quşa bax hərəkətlərə bax. Davay, davay, davay. Ava tutuyor kəndi. Oxuyasana, oxu. Ha, sağ ol sən, quş. Nə, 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 nə. Əbər oxumadın, məli. Bilmirə baxın. Sən oxu şəkili, sən oxu şəkili. Hoppa. Hoppa. Amma mə. Oxuradı zərə. Nə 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 məni. Sağ ol sən, quş. Bilmirəm. Nə mənası bilirsən, yaxşı oğlanı qoy. Əldu Borxan Löşbətanlı hardadır, yarım, Dolya Varavskaya, hamısını bir... Hoppa! Hansını bana deyin, ama oxuyasın adamı kimi. Sen de dinlen, ben şey, arkadan bir mahnı sözünü atsın da. Sen mahnı denen de, sen mahnı, bildiğin mahnı yoktu bir denen de. Yuh. Bu bədbaxtadan da bu. Cüz adlı. Oxuyan meyxanı oxuyun, nətər olur o? Bu cüz... Bir dənə söz deyim, bir dənə söz deyim, bir dənə deyim, zəhmət ol. Bir dənə, bir dənə sənə gözümü yüb gəlləm. Elə yoxda bir dənə sənə, arxaya bir dənə baxım. Şimdi sen ne mi anlıyorsun? Sen okuyabilirsin değil mi? Hayır reisim, ben ne diyeyim, ben Elif Bağda 4 tane herif bende yoktu yerinden, ne okuyayım? Olsun 4 tanesini deme. O da bak çok iyiydi, oldu ya, okuş. Sağ ol sen, okuş. Sağ ol sen, okuş. Bu ne seçirdi bunu, çıkardın buradan. Sağ ol sen, okuş. Ay da oldu ya. Sen öyle sana bulvarda görsem, kabağa 20 kapı tutulacağım, narahat olma. Yaşa, her. Rəis, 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 Gəyəyəm, indi də bir öz gəsinə sevgil yarsam. Şəkil bu ayırdı, bu ayırdı. Gəncə. Gəncə.
Allah razı olsun. Şirin yanaqlarımızı. Ha, ha. Okur. Şirin yanaqlarım yox. Şirin islamınızı öpə bilər də. Sən ötəndəndə dostum. Sən qodurdun ha. Buraya. Amma pul mu yoxdur şirdə? Buraya. Buraya. O şaşılanı. Bəli, buyurun. Aha, o quşu döydülər. Öldü. Hep yazık da bilemeyim bu. Vay bunlar kimdi? Kanka siz prensin ne okşur bu? Söyle. Gelin arkadaşlar buradan böyle düzü. Düz gel. 200 metre sonra sağa dön. Baş işte. 200 metre buraya gelin. Buraya gelin. Ver buyurun. Haa buraya. Düzülün orada. 200 metre okuş düzül orada. Dencura. Düzülün. Bak kankaş. Düzü. Orada da afet var da. Okuşla biraz mutlaşa. 3 2 3 Eşit misiniz? Kaş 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 kaş. Kaş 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 kaş. Kaş kaş kaş. Anlara kalsın. Hara tutuldu. Hadi çir çir. Hadi çir. Hadi tuttu seni. Hara kaçsam ötem. Reis. Biraz mademde biraz hastalık var. Kaçıram düz he. Bahane yap. Neyliyim bunu? 3 tane şey 200 video vermiyor. Elektroşok verdi. Ama Vayan Komata telas üremeye yürü geç. Vayan Komata çağırdı. Ders vereceğiz ya. Dur ayağa. Ben bir de madem sen paracağı hastada duracağım. Paracağı açam. Durumsam lan. Bana tak verdim ya. Öyle miyim bu boyda? Vay ben sizi koruyacağım. İyice İrem. İrem Vayan Komata çağırdı. Ayağa dur. Adam bir özüme gelen mi? Hasta tamam. Görsen olsun. Bomşum hayat sürürdüm. Ne tak koydu olsa ayağa duram mı? Yeni lazer arasında istifadə elə. PK'sı. Nəsə durdum, ecətdim əşi. Sağolunuz olsa, yaxşı baxanından getdim bu tərəfə. Görüşərək. Ağa xanımda zor söhbət idi ha. Hələ yatdağından çıxdı can baba. Dəncəyəm. Hələ okuş qaldı içərdə axı. Qoy bir dənə yımaq yiyim. Bəd bax qaldı içərdə. Yaltdandan çıxdı, azor oldu. Kuş nə qarım, ə, kuşsuz nə qarım. Immortal təşəkkürlər, İbo təşəkkürlər, 1951 təşəkkürlər. Bir dənə. Abdan bir yerdən keçər, deyəm, o kuşu kras edəyərdik. Salam mələyəcəm. Ə, abı, o kuş var, ə, buralarda da o kuşu çey eləməyə. Apardım, apardım, çəkincəm, gəl, gəl. Salam mələyəcəm. Salam mələyəcəm. Ooo, ha, cəttox, cəttox. Ara çeyirox. Hara şehir o? Maşın bende var idi. Maşım ara soğut. Bakım şu. Hayda abi sana da hemen maşın var ha. Bunlar niye yığıştı buranın? Cedin kız yani kız var şey. Ya o oyunda hamısı oğlandı maşallah. Ha deyin çağırın başım be. Deyin müftü maşın tapışam. Deyin müftü... Ha müftü maşın tapışam gözləb nə? Dəf kimi qaqaş sağ ol canın sağ olsun. Həm super protein. Deyin gözləcəm. Oyda. Oo sağ ol canın sağ olsun. Ömürlü sənindir. Cək edir camatı yanına soxacam orada görür. Bəcə qalerin yanacaq. Nömrəm ordadır, yola gəlin. Nömrəm baş üstü. Paylaşım da yox. Gedək mən. Tanınmış adamlarla dağıtlanıb. Götürməyən baboşdur. O mənəm. Canma da sənə 500 dənə nömrəm obitası idi. Dəyəncəyəm, başqa kimi paylaşıram nömrəm. Maşın dəndə silahım var idi. Maşın dəndə silahım var idi. Verdim ki, silah. Kimə paylaşım, nömrə paylaşım mı 500 dənə? Mənlə, mənlə. Sabuhin telefonu, aha göndərdim. Beş ne çektik? Ha orada... Abiler, ben silah lazım de silah silah. Ne verirsen bize ha? 200k bir de 2 tane maşın. Ergü müftedir sen öyle de fır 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 anam.
Heç bir iştək vermirəm, özdə, boş bəçələr dəyənim. Pijamam da gül var, mənim gülüm yanımda, ay biləkim atını verdim. Dünyanın ən gözəl oxuşu deyim, maşallah. Qaqa, hamı yetib sən bundan. Ayda, oxuş gül be, sağ ol, birinci səfərdə cəmatı, müftəcür qaqaşa, müftəcür be. Oxuş sağ ol sən, oxuş. Bu nə söhbətdir, mənə başım çıxmadı ama. Cambal da sən... Ən ağarsan, bunu nə qəl? Ay, oxuşa bax, dağarsan, cambala. Ərə, kedi ya gül satacağım diye diye gül verdin elədin, nağasən sən bu cambala. Hə, gül elədi bu. Dağarsan, oxuş. Ay, çoxlansan, ay, ilərək etdərləmə, sən də çöndün adıysan. Cambala bunu. Oy, dönətərə qoy da, oxuşa bax. Belə, yatasan yersən. Sağ ol sən, okuş, əyləmə yazıqdır, bədbaxt ayaq üstü ölür. Tapancanı gətirsin, gözə tapancanı gətirsin. Nə vurdu, nə? Ə, yazıq adamdır, görmürsünüz, ay rəyəs. Ay, ölü biliyorsan ol, ay, vurma, vurma, ölü. Ə, ölü biliyər vurmayın, ha. Yazıq dizdiyicini belə yatan yerdə götürüb gət. Ver, su da. Okuş, okuşaq, qaşaq, verin. Ala, yox, bu, yox. Misal? Bəli. Mən yiyərəm. Yemək, cambala pizzam var idi, onu da özüm yemişəm, məsələn sən? O mədə demədə sevgi bəlidim, mən heçim sevmək istəyəm. Ayda, nüş olsun. Ala, maşınlar vızqırtdı. Bəlkə sizi saxlayayım mən. Sizin saxlayanınız olur. Baxdara hesabda otel var, istəyən soğuk iş apara bilərsən, nara açılıq yox. Ə, nə qədər pulum var? Əgə, belə 20 milyondan yuxarı deyim, bəs elədim. Ə, bu da pulu hardan qazansı ozi? Ədə, borca yəm də, 5 milyon. Əb, 2 milyon at bəsimizdə, üzvə, adama 2 milyon, çox bunun var sənə. Adama 2 bəs, at bəsimizdə. Ayda. 20 milyon ətə yığırsa oza ya. 20 min pulum var elə biləm, bütün pul məndən. Ə, cambala, bə, yolu nətə tanıysən, xərit olmuyor onu ya. Mən əzvəlləmişəm, əzvəlləmişəm. Mən çox danayım, mənim insansdan yuxarım var. Aha, işlə. Oy Allah, xana düşüb bə, bu nədir? Onu da burda. Nə valla, nə olub dirək? Burda 302 maşın. Nə olub? Ya bunlar heç bilmirlər kimi izləyirlər. Bəli, iki mənə. Aa, ikisi görmürsən burda. Ha, görmürsən burdadır. Qardaş, qabağında. Heç maşın oğurlar, siz yatmışsınız. Qabağında maşın oğurlar, kör sürsək. Otur da 302. Ha, otur da 302. Maşında 4 nəfər var. Harada canlı? Maşında 4 nəfər. Uy, da, qucu-qucu yoxdur bu. Oy, bu, ə? Oy Allah. Ha, ay. Hani kamera? Oy Allah. Ay, tək maşında. Tək. Ay, beynim sonra. Siz mənə icazə verin, mən onların cəzasını kəsim. Ay, Allah can olsa qırasın. Selam. Nə olub, bəcəndə? Animasyon anı. Ha, ölü yatışıyor, hası idi animan. Kamera, kamera. Dostluğu götür, get burdan. Baş üstü. Nə olub? O pisi də kimdə itirərəm? Kontrabatıya oynamayacaq. O gəzir, bu saldı təzmi indi dərkəni. Fusala mı? Fusala, ya canında. Məzələn, sən neçə nəfər oturmuş oxçu? Əlində kamera inəcəksən, cambala bilə maşını sür əllə. Rəs düz durun, rəs yavaş. Yol ver, yol ver, yol at, yol at, yol at. Yol, niyə ki, niyə ki? Yol at. Bizə gələk, bizə gələk. Sür, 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 sür. Ha, bəsən bəs, uzaqlar, arxaya verim açın. Ver qranda saxla, ver qranda saxla. Hə, sür, get, get, get. Odum, abar, abar, yiyəcək. Hə, bir yerə gir, qaşandıra qalsın. Ay, bir dəm. Heh, heh, heh. Ulan, var əcəli. Ha, o da bizi tanışdı da. Aha, doğrudan ne bayaq? Ə, sürək, sürcəyək benzin sap, vuraq işimizi görək. Gözə sağ mən benzinim işlə, vuracam məcələn, sən mənə pulum var. Yaşıl var, ay şəkli. Bəli, buyurun, bəli, buyurun. Mən yemək və son get. Ə, mən özümə yemək istəyirəm. Özümə yemək lazımdır, bəyəklən polislər iki dənə pizza verdi, yedim. Mən bir dənə yemək versənə. Mən 500 min zad atacam. Üstündə qalsın da, nə lazım oldu şeylə, amma heç kimə düşmək yoxdur. Sən o boyda pulu harcını tapmışsan, boşa üçün. Rəis, 200 atırı bul bayağında, okuşda. Əbi. Sən vusalsan, vusal. Bilmirəm, vusalam deyirsən.
1 dollar attım gör geldi. Aysa ha ha ooo ömerli pul attın. Dağıtmasan dolar 1 ay fırlanar mı bunu mesela? Aksiyon 500 bin attım sana şeyle ama hiç mi rüşvet vermem? Başlıyor hiç mi pul sat veren de öyle mesela sen ben özüme pul lazım. Çok geçti oraya benzin ama. Benzin? Niye aslında öyle de çok çeşitli öyle? Bence sen de bak böyüktün ha değil mi? Bu yetim çok çeşitli. Yani 140 tane maşın. Hayır canım sen ömürlü başlı bunun. Geçen defa bir tane dostum var o cambala da ceyif. Kapıya cüllü atanıya çez daha ceyif ciğer attı. 5-5 motor. Allah hand olsun. 5-5 nerede bu? 10-20. Sen... Pişirleşirdi şey bu pulla toyluyum ne karım ceyif öyle bütün pulu maşına bir ceyif ceyif atı 5-5 motora. 5-5 olur. 5-5 olur da pul verin o bari. Online get out. Böyle online. Böyle pul var he. Önem cemaat kaç değildi o. Ooo. Oha. Kana düşüp sen öl. Sözde bir tane düşüm abla silah ağaca. Ne var aslan? Vatandaş. Vatandaş maşına yazsan. Kanma hiç gelmez. Hah çeçirem ağa. Çeçirem ağa. Şaçı medya çeçir o. Çeçir ama. Ay bu telefonu niye çi? Niye ben medyana karsın? Ben medyana. Ha? Ha bu yazdı. Ha medya çağızı printerden 40 kapıya çıkardılar cemaat. Çağız oldu olmadı. Herkes uzaklaş buradan. Çeçir kadağan. Yaxşı ceymiş. Çasıba da var. Çeçir kadağan da düz deyil. Yok çekmirəm eşi. Zambala sensən. Bəli çalın böyle için. Ben sana ben kesin defa görmüştüm deysen telefonumun. Vatandaş ben uzaklaştım. Oydu ha yadıma geldi. Ne alsan vaziyet sattı ne tadı? Vatandaş uzaklaştım. Abi de ne hadiseler o otuşu? Niye bırakmırsın? Abi polis ne vaktan gidiyor? Vatandaş uzaklaştım. Yok hadi kan şafa polis ne vaktan gidiyor? Polis işle mağdur. Polis işle karışma da sen. Emel'e hadise var çünkü. Hep şu dövretme. Gördün mü? Vay. Ne var ki orada içeride? Yok sen şakın oldun. Anne poliste xiyardı gelip gelip de içeri. Gelip ben sana abi orada ora. Gözlüğü silahımı alıp geldim gözlüğü. Aa beni de geldi de be. Atışma var ne deysin içeride? Yok yok gel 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 sen sen sokalım. Gel sen. Gel sen sen gel. Cambalı içeriye girelim sonra vurvili yerler ama. Çir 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 onsu başlar karşı çir çir çir. O ne o ne o ne? Bunlar ne atlar ha? Zayıf adam sana bir şey söyleyeyim mi? Buyur. İsmini söyle öyle hitap edeyim sana. Kimdi ha? Şangiz. Şangiz şu ben. Şimdi pidi senin kan çoba cinesi ol ne olacak şimdi sonu? Türklerde bu lan. Ben ilgilendim ben. Türkleri gibi gelebilir ama. Ha. Benim burada sattığım bir şeye el koyamaz. Tamam şimdi benim... sen yine şükürlerini ne yapacağım? Ne diyor? Yok hadi. Ha bu lan harı. Dizekini bunlar. Bunlar neyin yeri? Başında paparım. Adı dur bızgıt da burada. Maska ne yapıyorsun? Yutamızdan ağzını. Sizce maskayla gelsen deyse benim maskam var. Ya şimdi benim silahımı ben çapınlara burada güllerleyelim. Abi bize de ben bize güllerleyelim. Abi bize de ben müftetse ben. Müftetse ben götürürüm kardeşim. Abi bir dakika daha. Bir dakika daha. Evet. Silah alabilirim ki buradan. Yeni silah var mı? Var var. Yok da silahlar yok. Karıl lan. Şeyden başka, Tommy'den başka herkes dışarı. Karel lan Tommy'den başka herkes dışarı. Bize söyle, tamam. Herkes dışarı. 60 gülle verin. Çetine, çetine. Çıkın, hamı çöle. Hamı çöle, hamı çöle. Hamı çöle. Ölümde duran. Alın. Ölümde duran. Bizi burada kalın. Bir sonra ne işiniz var? Çıkın, çıkın. Çıkın, çıkın. Ay, şükür yok. Ay, bu nedir? Çöveledi bize biz 4 nefer adam. Neyse bu, bunlar ne kadar özde de bilmir aşağı. Kutu kutu mal ya. O el kusu kurfa diyen bunlar aşık. Müsaade buraca müsaade müsaade. Böyle buyur. Buraca. Abi silah ne işe yarayacak hala onu tutanmamış o. Bir granatı GTA 5. Kaşan et defçi mi? Hayırlı olsun. Kuruş tene çimindi bu polisin maşınıydı. Cihak peçe polisten maşına biraz şeydi. Ay kaşan. Kaşan yeşe kuruş tene. Ay kaka. Böyle kaka sen herhalde sağ maşallah. Ma kaka, Kaliforniya'dan ha meh.
Bir tərəfim də kürd əmirlidir. Həqiqə, maşallah. Bəli, buyur. Hə, başım palma oxşur, maşallah. Gəşə saçın var. Sağ ol, qaqaş, sənə də saçların ləzzətlidir. Vasif də cəhətdirsən sən də. Oh. Hə, qaqa, bu niyə havaya vur, sənə vurur? Ay Allah. Bir dənə cifim qalmışdı, o da şeyləsin, daha canımız qal. Estağfirullah. Bir dənə də qulağımın dibi qalxdı, onu da şeyləsən. Əssalam. Ayo, neyirəm, pul var, var, o kuşda bayaq, yolda itdi biraz. Gələn ki, ma pul atıraq, iki dənə maşin müftə, pul, mu, ləş şeyin var. Maşin mələm, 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 Qaş, qaş, o quşqa. Buraca. Hə, canbala buraca dedin, çətin baş qeyir. Hə, çək. Atdan, burdan atdanan sana yerə. Nə maşını səhv? Hə, yaddan çıxartdılar sən öl. Hələ, oradadılar ha. Atıldılar. Uy, bu öldü. O quşu vurdular. Ayda, rəis, bu niyə vurdu? O yazıqdır. Bunu bir dənə xəstəxanə yapmam, bəkə. Ay, fə. Nə oldu, ay, rəis? Rəis, bu bədbaxtın meydini də bağlayın da. Bu 110 GB baysa. Hayır, bədbaxtı vurdular. Bura sənə bir dənə şey bilməzəm. Kimsə sənə küllə vursa, bronjilet verəcəm sənə, gəl bura. Ben bronjiletini neyirəm ki? Onsuz şələk və bura fırlanıram da. Yo, lazım da birdən sənə kimsə güllə attı, şey yeməyəsən. Onda ona ve çıxacam aynı de, canlı bağlayacağım, ders oxuyacağım. Paylaşarım bunu YouTube'dan. Oha, biz alır uzatır. Teşekkürler, canın sağ olsun. Ha, gətirəm. Bildim, bildim, yadımdadır. Sən nömrəm məndə var idi, deyən görəm telefon nömrəm. Ha, kabul et, vəssalam, tamam. Gələndə zəhv vuracağım. Heç nə, sağ ol, uca, yaxşı bax. Bir dənə bir dənə bir dənə bir dənə. Bəli, buyur. Gəttim. Mən nə deyiləm, nə deyil. Estağfurullah. Gədər ayaq deyəsən, jeyləmazsın. Gəttim, qəqəş, sağ olun, uca, yaxşı baxın.